Baku Medical Plaza Babək filialı əsaslı təmirdən sonra vətəndaşların xidmətinə verilir. Klinika fəaliyyətini müasir standartlara uyğun olaraq davam etdirir. Avqustun 27-si Baku Medical Plaza-nın Babək filialının açılış mərasimində xəstəxana rəhbərliyi, tibbi icma nümayəndələri, jurnalistlər iştirak edib. Filialın baş həkimi Kamal Quliyev təmirdən sonra yaradılmış şərait haqqında Səhiyyə televiziyasına ətraflı məlumat verib. Bugünkü gün bizim üçün çox mühüm və əlamətdar günlərdən biridir. Çünki biz klinikamızda yenidən qurma işlərini artıq tamamlamışıq və bugün möhtəbər bir tədbirin açılışıdır. Bu yenidən qurma işlərinin bir tək məqsədi var, müasir tibbin keyfiyyət standartlarını tam təmin etmək və ölkə vətəndaşlarına yüksək səviyyəli tibbi xidmət göstərməkdən ibarətdir. Bu məqsədlə biz xəstəxananın infrastrukturunu tam şəkildə yenilədik, cihaz parkımızı tam şəkildə yenilədik və ən əsası işinin peşəkarı, ixtisaslı həkimlər, o cümlədən orta və kiçik tibb personalın vətəndaşlarımıza daha keyfiyyətli xidmət verməsi üçün mövcud şəraiti optimallaşdırmış olduq. Bizim məqsədimiz yalnız pasiyentləri müalicə eləmək deyil, eyni zamanda onlara qayğıkeş münasibət göstərməkdən ibarətdir və bu məqsədlə biz kollektivimiz daxilində əməkdaşlığı, qarşılıqlı hörməti, hörmət mühitini qoruyub saxlamağı əsas prinsiplərdən birinə çevirmişik. Doktor Kamal Quliyev həmçinin həkim və texniki personala gələcək fəaliyyətlərində uğurlar arzulayıb. Qeyd edək ki, sağlamlığınıza doğan günəş şüarı ilə 2011-ci ildən fəaliyyət göstərən Baku Medical Plaza-nın Babək filialında əsaslı təmirdən sonra yeni bölmələr, modernizasiya edilmiş otaqlar, müasir tibbi avadanlıqlarla təchiz edilib. Personalın və pasiyentlərin rahatlığı üçün müasir infrastruktur qurulub. Bugündən Baku Medical Plaza-nın Babək filialı genişləndirilmiş xidmət spektri ilə vətəndaşlara daha yüksək səviyyəli, fasiləsiz və qüsursuz xidmət göstərməyə tam hazırdır.